Fevralın 1-dən Bakı, Sumqayıt və Abşeronda özəl və dövlət məktəblərində tədris həftədə 3 dəfə olacaq. Çünki adətən bu bölgələrdə yoluxmaların sayı daha çox olur. Bunu Təhsil Naziri Emin Əmrullayev rəsmi Facebook səhifəsində canlı yayımda sualları cavablandırarkən deyib. Ona görə də məhz bu səbəbdən biz özəl dövlət kiçik böyük olmasından asılı olmayaraq eyni qaydada təşkil edirik. Bölgələrdə isə biz əgər sinif sayılarında 1 metr yarım məsafəni qorumaqla bütün şagirdlər məktəbə gələ bilirsə, bu halda deməli təhsil ənənəvi həftədə 5 gün formatına qaytarırıq. Eyni zamanda da idman və digər dərslərin belə deyə, yəni formada keçirilməsini təşkil etmirik. Daha sonra isə yəqin növbəti həftədəki dinamikadan asılı olaraq biz çalışacağıq ki, qısa zaman ərzində, yəni fevral ayının 15-nə qədər məktəblərin də ənənəvi təhsilə heç olmasa biraz da yəni qismən də olsa qayıdaq. Təhsil Naziri Emin Əmrullayev həmçinin qeyd edib ki, şagirdlərin dərsdə əyani iştirak edib etməməsi onların valideynlərinin biləvasitə səlahiyyətindədir. Yəni bu şəxsi istəyə bağlı bir məsələ deyil. Daha çox biz pandemiyanın təbii ki, dinamikasını izləyirik. Gördüyünüz kimi ilkin mümkün vəziyyətdə çalışırıq ki, dərsləri bərpa edək. Çünki inandığımız da bundan ibarətdir ki, bu dövrdə ən böyük bizim belə deyək, problemimiz şagirdlərin sosial-emosional inkişafıdır. Yəni şagirdlər heç olmasa biraz bir-birinə ünsiyyətdə olsunlar, heç olmasa evdə oturmasınlar, digər adamlarla belə deyək, bir formatda ünsiyyətdə olsunlar və eyni zamanda inandığımız bundan ibarətdir ki, tədricən biz ənənəvi təhsilə qayıda bilərik. Bu təbii ki, yenə də yoluxma sayılarından asılı olacaq və yoluxma sayılarının artmadığı şəraitdə bilirsiniz ki, hal-hazırda vaksinasiya da var, hal-hazırda artıq vaksinasiya başlayıb ilkin mərhələdə bir neçə min tibb işçisi bu prosesdən keçib. Ona görə də inandığımız bundan ibarətdir ki, bu proses ümumilikdə bir qədər zaman aparacaq, hər birimizin də öyrəşmədiyi prosesdir. Emin Əmrullayev bildirib ki, tez-tez verilən suallardan biri də ali təhsil müəssisələrində ənənəvi təhsilin bərpası ilə bağlıdır. Bu, istək məsələsi deyil. Burada məsələ nədən ibarətdir? Çox fikirlər yazılıb. Bir qisim valideynlər təbii ki, bunu bu cür açılışının əleyhinədir. Bir qisim valideynlər əsasən düşünürük və görürük ki, valideynlər məktəblərin açılmasına daha çox müsbət reaksiya verirlər. Təbii ki, məktəbdə şagirdin əyani dərsdə iştirak edib etməməsi valideynin və yaxud valideynlərin səlahiyyətindədir. Hələ suallardan biri buydu ki, övladını məktəbə buraxmaq istəməyən valideyn hara müraciət etməlidir? Övladını məktəbə buraxmaq istəməyən və yaxud daha bu sualda deyək, əyani təhsildə iştirakını mümkün hesab etməyən valideynlər deməli, məktəbə müraciət edə bilərlər və bu halda iltizam yazırlar ki, biz bilək ki, bu valideynin seçimidir.